2024-cü il ərzində suvarmanı tələb olunan səviyyədə həyata keçirmək üçün Göygöl su meliorasiya sistemlərinin istismar idarəsi cari dövr üçün nəzərdə tutulan işləri tədbirlər planına uyğun olaraq yerinə yetirib. Kənd təsərrüfatı bitkilərinin suvarmasını həyata keçirmək məqsədi ilə dövlət təsərrüfatlarının, fermerlərin, digər sudan istifadə edən qurumların və fiziki şəxslərin suya olan tələbatını təmin etmək üçün lazım olan bütün işlər görülüb. İdarə 15.210 hektar suvarılan sahələrə xidmət edir. Bundan 12.626 hektar Göygöl rayonu, 2.205 hektar Gəncə şəhəri, 379 hektar Daşkəsən rayonu ərazisində olan suvarılan torpaqlarda. İdarə üzrə suvarmada 5 mənbədən istifadə olunur. Bunlardan Gəncə çayı, Kürək çayı, Qoşqar çayı, 302 ədəd subartezyan quyusu və 10 ədəd nasos stansiyası mənbəyini Şəmkir çaydan götürən Şəmkir çay su anbarının sağ sahil kanalıdır. Hal-hazırda dayandığımız nasos stansiyası çaylı nasos stansiyasıdır. Çaylı nasos stansiyası ətrafında 200 hektar əkin sahəsinin suvarılmasına xidmət edir. İdarəmizin tədbirlər planına uyğun olaraq cari ildə əsaslı və cari təmir planları uğurla yerinə yetirilərək başa çatdırılmışdır. Suvarma suyunun itkisiz, səmərəli və qənaətlə istifadə edilməsi üçün idarənin balansında olan kanallarda mexanizmlərlə 652 min kubmetr həcmində dildən təmizləmə işləri görülüb. Əlavə olaraq 50 ədəd hidrotexniki qurğu, 30 ədəd hidropost cari təmir edilib. Arxlarda və kanallarda 32 min kvadrat metr sahədə kölköslardan təmizləmə işləri aparılıb. İdarə cari təmir planına uyğun olaraq bugünə kimi balanslı olan 302 ədəd subartezyan quyularından 196 ədədində nasos aqregatları təmir olunaraq quyulara quraşdırılıb və subartezyan quyularının iş rejimləri bərpa edilərək su istehlakçılarının istifadəsinə verilib. Mən ilk növbədə bir sahibkar kimi və burada yaşayan insanların adıyla cənab prezidentimiz öz minnətdarımızı bildirir ki, bizə bu şəraiti yaradı ki, subartezyan quyularının qazılı bizim istifadəmizə verilsin və biz də ondan səmərəli istifadə edək. Qeyd edək ki, cari ildə məhsuldarlığını tam itirmiş Xasabağı kəndində 1, Hacməlik kəndində 1, Xəqani kəndində 2, Nadir kəndində 2, Balçılı kəndində 2, Quşqara kəndində 1 ədəd və Gəncə şəhərində 1 ədəd olmaqla 10 ədəd subartezyan quyularının əsaslı təmir işlərinə başlanılıb və ilin sonuna kimi işlərin başa çatdırılması planlaşdırılıb.